baxma da kirayədə qalan adamsan. Səni başa düşürəm. Amma mənim üstümdə o qədər pul yoxdur. İstəyirsən Afaqa zəng vurum, tez gətirsin, biabır olmayaq da. Yox, Səviş, nə Afaq? Deyirəm, narahat olma da, pulum var. Problem deyil. Hə, var. Hə, yaxşı, mən də elə bilirəm ki. Bəsən də iki dəqiqə söz çıxardırsan, de özünlə. Ödə gedək. Paşsakala, necəsiz? Yaxşıyam, sən necəsin? Mən də yaxşıyam, görsən mi? O, nə olub belə Nüsrət? Day, bundan artıq nə olacaq ki? Sürpriz! Paşsakala, qarşılayın, gələcək gəliniz. Allah xoşbaxt eləsin. O gün olsun, stalistə salatını yiyəsiz. Sən canım, bəs mən necə? Bəs sən də yaxşısın. Mən də yaxşıyam. Banu? Bu Banu o Banudur? Hə, odur. Necən? Niyə? Əfsanə. Onlar bir-birlərini dəli kimi sevirlər. Gördüyün kimi, universitet bitməmiş evləniblər. Çəkil aradan. Çıx onların həyatından.